Смотреть, посмотреть feillərini cümlədə necə düzgün işlədirik? Əgər biz bir əşyaya, bir insana baxırıqsa, onda biz на предлогу və винительный падеж işlədirik. Misal üçün, я смотрю на картину, я смотрю на девушку. Əgər biz televizoru yandırmışıqsa, televizora baxırıqsa və televizorda bir filmə, seriala, verilişə baxırıqsa, onda heç bir predlog işlətmirik, yalnız винительный падеж işlədirik. Я смотрю film, я смотрю serial, я смотрю передачу, я смотрю televizor. Əgər biz hər hansı bir əşya almaq üçün onun müxtəlif çeşidlərinə baxırıqsa, yəni seçim ediriksə, onda heç bir predlog işlətmirik. Yenə винительный падеж işlədirik. Misal üçün, я в магазине смотрю платья. Я смотрю костюмы. Я смотрю телефоны. Əgər bir şeyi axtarmaq məqsədi ilə desək ki, otağa bax, çantaya bax, onda v predlogu və предложный падежlə işlədirik. Misal üçün, где мой телефон? Иди посмотри в комнате. Посмотри в сумке.